Ümumi Dünya Meteoroloji Təşkilatının mütəxəssisləri tərəfindən aparılmış tədqiqat onu göstərir ki, dünya Paris iqlim sazişinin məqsədlərini yerinə yetirə bilməyəcək səviyyəyə çatıb. Biqaz Texnotea istinadən xəbər verir ki, mütəxəssislərin fikirlərinə əsasən yaxın 5 il ərzində qlobal temperaturun 1,5 dərəcə yüksələcək ehtimalı getdikcə artır. Ümumi Dünya Meteoroloji Təşkilatının mütəxəssislərin hesablamalarına görə planetin ilk ortalama temperaturu 2020-ci ildən 2024-cü ilə kimi minimum 1 dərəcə artacaq. Bundan əlavə olaraq 20 illik ehtimal ilə hansısa ildə temperatur 1,5 dərəcə artacaq. Bu cür nəticələr 10 ölkədə olan meteoroloji stansiyaların proqnozları əsasında əldə olunub. Tədqiqatda iqlim dəyişikliyi, insan təsiri, yağışlar və küləklər kimi faktorlar nəzərə alınıb.